Deməli, dəyərləmə edən dəyərli soydaşlarımız İlham Əliyevin də deyəcək ki, ermənilərin təxribatı nəticəsində bəyək vurguladım, yenə də vurgulayıram. İlham Əliyev xoşbəxt Azərbaycanı xoşbəxt ölkələr sırasına gətirib çıxarda bilməyibdir. Yəni, ermənilər təxribat edib deyəcəklər. World Happiness Report müxtəlif meyyarlar üzrə müxtəlif yaşamaq, su, yemək, geymək, maşın, gəzmək, hər şey üzrə. Xoşbəxt ölkələrin statistikası bəlli edilibdir. Ermənilər xoşbəxt ölkələr siyahısında olsa da, müəyyən ölkələr olsa da, Azərbaycan ümumiyyətcə yoxdur ölkələrin arasında. Deməli, əziz həmvətənlərim, 150-yə qədər deyək, 120-yə qədər, yəni tam yox, o öz bir balaca inkişafda olan ölkələrin xoşbəxt ölkə. Bizdə 200-dən artıq ölkə var. 222-dir, 23-dür, cırtdan ölkələrlə bir yerdə. Amma bir 183 ölkə biraz böyük ölkələrdir. Biraz sayılan, seçilən ölkələrdir, cırtdan ölkələr deyil. Onlar arasında xoşbəxt ölkələrinin indeksi olubdur səs, yəni bu hansısa böyük bir təşkilat tərəfindən. Deməli, dünyada birinci yerə çıxan xoşbəxt ölkələr, öndə olan xoşbəxt ölkələr kimlərdir? Finlandiya, Danimarka, İslandiya, İsrail, Niderland, İsveç, Norveç, İsveçrə, Luxemburg, Yeni Zelandiya xoşbəxt ölkələrdir. Reytingdə Türkiyə 106-cı yerdədir. İran biraz ondan xoşbəxt ölkə kimi sayılır, 101-ci yerdədir. Gürcüstan biraz da bərdədir, 90-cı yerdədir. Ermənistan biraz da Gürcüstandan xoşbəxt sayılır, 79-cu yerdədir. Rusiya biraz da xoşbəxt sayılır, 70-ci yerdədir. Siyahıda son yerləri tutan, ən axırda olan xoşbəxt ölkələrin siyahısında ən axırda olan, siyahıda ən axırda olan Livan və Əfqanistandır. Amma Azərbaycan siyahıda yoxdur. Livan, Əfqanistan belə heç olmasa son yerdə yer tapa bildi, Azərbaycan yoxdur. Biz necə xoşbəxt ölkə ola bilərik ki? Ölkənin 70% evlənə bilmir, evlənənlərin 70% arvad saxlaya bilmir. Ölkənin 70% içməyə su tapmır. Ölkənin qız gəlinlərini birbaşa ərəblər gəlib kütləvi şəkildə İlhamın Mehribanı otelində 10 yaşından yuxarı qadınlarımızı yatağa salıb qanını tökürlər. Biz necə xoşbəxt ölkə ola bilərik ki? Əlbəttə Taliban orada olmalıdır. Taliban nə qərar verdi dünən? Dünən heç bir məmurun, nazirin, heç bir nazirin, məmurun qohumu vəzifədə ola bilməz. Taliban belə İlham Əliyevdən yaxşı qərarlar verir. Taliban Əfqanistana hökumət başına gələndə samolyotlar Əfqanistandan qızlarımızı daşıyıb çatdırıb qutara bilmirdi. Taliban gələndə hakimi. Ona görə xoşbəxt ölkə nədən ölçülür? Hər bütün meyyar yemək. Yağ alırıq, yağın heç üzündə ismi yoxdur. Güya Amerika bilmir ki, neftdən hazırlanan yağı bizə satırlar. Güya bilmirlər ki, palma yağından başqa yağ tapa bilmirik. Ha? Güya bilmirlər ki, 70% xalq çörək almağa pul tapmır. Güya bilmirlər ki, 50%-dən yuxarı dövlətdən pul almır. Alan da dövlətdən 300 manatdan, 50%-i 300 manatdan artıq pul almır. Güya bilmirlər ki, sinin müəllimi $200 pul alır, müəllim. Hələ sinif müəllimi $200 pul alır. Güyə bilmirlər bunu. Ha? Biz necə xoşbəxt ola bilərik? Ana uşaq ölümünə görə dünyada birinci yerdəyik. Biz necə xoşbəxt ola bilərik? Əhalisinin ərazisinə görə ən çox bədənini satan kişili qadınlı bizim ölkədəndir. Biz necə xoşbəxt ola bilərik? Kəfən pulumuzu da yeyirlər, bələk pulumuzu da yeyirlər, uşaq pulu vermirlər. Biz necə xoşbəxt ola bilərik ki, Xəzər dənizində bizi baxmağa qoymurlar, zaboruyublar, baxmağa qoymurlar. Biz necə xoşbəxt ola bilərik ki, biz ömrü boyu çalışsaq da bir deputatın qəbuluna girə bilmirik. Yenə əvvəllər girə bilirdik, indi heç girə bilmirik. Biz necə xoşbəxt ola bilərik? Bizim bütün 90%, 80% Azərbaycan kişiləri balasının yanına, budur bu Almaniyada, Almaniyadayam. Bax budur, kimsə mənə mayka verib geyinmişəm. Mayka mənim razmerimdən 10 dəfə böyükdür. Məcburam da, burdayam belə, artıq vermək istəmirəm. Nəyəsə? Biz necə xoşbəxt ola bilərik? Mənə deyəndə necə xoşbəxt ola bilərik biz? 2 günün biri danışırmış müharibələr, şəhid xəbərləri gəlir. İcra başçısı şəhid anasına deyir ki, yaxşı fiquram var, get bazlıq elə, get bazlıq elə.
Mənə də pul qazan, özün də pul qazan. Biz necə xoşbəxt ola bilərik? 50 dənə qazi intihar eləyib özünü öldürdü. Niyə bu başı xarab olmuşsa, mərmi bunun başını xarab eləmişdirsə, niyə Ermənistanda qazilər bir dənə özünü öldürmür, Azərbaycanda 50 qazi intihar eləyib özünü öldürür? Biz necə xoşbəxt ola bilərik? Bir dana satır maşın alır, bir dana satır prav alır. Trafik canavarına dönür, cəmaatın başına minir. Biz necə xoşbəxt ola bilərik? Biz necə xoşbəxt ola bilərik? Arazı bu tərəfdən ayırdılar, İlhamı qayırdılar. Nə bilim, Putin İlhamın başında qoz sındırır. Xəzər dənizində balıq qalmadı. Kür çayında balıq qalmadı. Anamızı ağlar qoydular. Havanı bizə 3 variantda pulundan satırlar. Hər dəfə demişəm, yenə deyirəm. Bir, qazı kəsirlər axşamdan həftədə 2-3 dəfə ya da hər gündə. Qazı kəsirlər, 1 saat kompresordan hava vururlar. Havanı da pulla satırlar. 2, gedirik tətildə ya həftə sonunda tətildə haçansa rayona bir nəfəs almağa, Bakının neftinin iyisindən bir təmiz hava iyiləyək. Gedib gəlirik yüzlük yoldan sonra kolun içinə bir 50 znak qoyurlar, dalından da bir radar qoyurlar. Gələndə 200-300 manat özündən qabaq radar pulu gəlir. Deməli, rayona hava almağa getdin, 200-300 manata başa gəldi hava almaq sənə. Devlət müəssisələrində oksigen balonu qoyurlar. Pul verməsən, qoymurlar. Deməli, orada da satırlar. 3 cürə bizə havanı pulundan satırlar. Biz necə xoşbəxt ola bilərik? Biz necə xoşbəxt ola bilərik ki, bir məktəbdə 56 nəfər bir qızı zorlayır. O zorlayanların içində rəisin oğlu da var, icra başının oğlu da var Qazaxda. Səməd Seydov deputat gəlir, kürəyinə vurur, deyir ki, bizə də bir körpə qızlardan bizə də təşkil elə. Səni heç kim buradan direktorluqdan tərpədə bilməz. Biz necə xoşbəxt ola bilərik? Ha? Biz necə xoşbəxt ola bilərik ki, götümüzü dağıdırlar, anamızı ağladırlar, gözümüz baxa-baxa zorlayırlar bizi. Bəzi trollar da, yaltaqlar da çıxıb deyir ki, İlham Əliyev yaxşı adamdır, nə bilim, Mehriban Əliyeva yaxşı idarə edir ölkəni. Biz necə xoşbəxt ola bilərik? Bütün ölkə öz ölkələrimizdən sərhəddir. Biz necə xoşbəxt ola bilərik? 100 il sonra Rus qoşunlarını İlham Əliyev soxdu. Biz necə xoşbəxt ola bilərik ki, Qarabağda 3 dövlətin qoşunları var. Artıq İranın da qoşunları var. İran Qarabağ üçün də Ermənistan üçün də hava sahəsini Ermənistan İran üçün açdı. Hava sahəsini. Dronlar üçün. Biz necə xoşbəxt ola bilərik? Ha? Biz necə xoşbəxt ola bilərik ki, Ukrayna savaşında 600 mindən çox, 700 minə qədər Azərbaycanın ölümə tərk elədi. Bir dənəsini icazə vermədilər ölkəyə gəlməsinə. Biz necə bir dənəsini İlham Əliyev gətirmədi ölkəyə? Biz necə xoşbəxt adam ola bilərik ki, ölkənin yarısı ölkədən didərgin salınıbdır. Ölkənin yarısı Türkiyədə 1,5 milyon, Avropada 1 milyon, Şimali Amerikada 1,2 milyon, Ukraynada 1 milyona yaxın. Bombanın altında yaşamaq Azərbaycanda yaşamaqdan asandır. Rusiyada 2,5 milyon, 3 milyon deyirlər, amma 5 milyon orada. Biz necə xoşbəxt ola bilər? Sərhədlər bağlayıb ölümə tərk ediblər bizi. Bir halda ki, bu ölkənin polisi, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi, bu ölkənin bandadeli, bu ölkənin insan alverinə qarşı mübarizə idarə, bu ölkənin bütün o güc strukturlarının işini xoşqədəm araşdırır. Xoşqədəm araşdırırsa, bu boyda güc strukturlarına bu qədər pullar niyə ayrılır? Ancaq məzlum çörək istəyən xalqın başına yumruq vurmaq üçün mü? Ha? Bunalar yazır burada, İranı məhv edəcəyik. İranı İqbal Cəfərov yazır. Nə İranı məhv edəcəksin? Bəlkə də sən Azərbaycanda deyilsin. Necə məhv edəcəksən İranı? 85 milyonluq ölkəni məhv edə bilərsən. İranın busa gücü Rusiyadan güclüdür. Xalqı niyə savaşa qatırsınız? Xalqı niyə qızışdırırsınız? Sabah balanın başından bir dəqiqənin içində 3000-5000 bomba töküləcək Bakıya. Onda nə olacaq axırınız? Niyə bu xalqı qızışdırıb savaşa soxursunuz? Harada İranı neyləyəcək? İranla müharibəyəsi, İranı düzü pisləmək olar, hakimiyyətini pisləmək olar, başa düşürəm. Amma İranla savaşa sövq eləmək mesajları yazan adamları söyün. Necə İranı sən uda bilərsən? 85 milyonluq İran dünyanın gör neçə ölkəsində daimi savaşan, təcrübə keçən ordusu var. İranı heç
Dünyanın hiçbir ülke, Amerika dağıda bilir İranı. Amerika'dan başka hansı ülke İranı dağıda bilir? Hiç Türkiye dağıda bilmez İranı. Ne danışırsınız? İran ancak iki yolu var. Ya xaricdən Amerika dağıtsın, Amerika dağıda bilir. Amerika'ya bağlı qüvvə dağıda bilir. Amerikanın dəstək verdiği ülke dağıda bilir. Tam dəstək verdiği ülke İranı. Ya da bunun bir yolu var ki, 10 minlərlə avtomat, silah, atıcı silahlar paylana, İrandakı insanlar qalxa döşüyə, o güc strukturlarını güllələyə, hakimiyyəti yıxa, daxildən yıxa. Bunun başqa adı yoxdur.